Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlər mən çox dadlı, çox mükəmməl bir bulka hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndisə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 stəkan yarımdan 2 barmaq yuxarı ılıq su və 1 stəkan yarımdan 2 barmaq yuxarı ılıq süd, 1 çay qaşığı maya, 4 yemək qaşığı şəkər tozu, 1 bağlama şəkərli vanil əlavə edib qarışdıracağım. İki ədəd yumurta və yarım armudu istəkən bitki yağı əlavə edib təkrar yenə qarışdırıram. Və 5 istəkən unu ələyərək hissə-hissə əlavə edirəm. Unu əlavə etdikdən sonra əlimlə yoğurmağa başlayıram. Xəmir əgər duru olarsa, əlavə un qatmaq olar. Mən əlavə un qatdım, xəmirim çox duruydu. Xəmir nə çox bərk olmalıdır, nə də çox yumuşaq olmalıdır. Gördüyünüz bu qaydada olmalıdır xəmir. Xəmiri yoğurub bitirdim. İndi isə streç klonka ilə xəmirin üstünü bağlayıb mayalandıracağım. Artıq xəmirim mayalanıbdır. İndi isə xəmirin havasını alıb 9 ədəd kündə halına gətirəcəm. Masanın üzərinə un səpib xəmiri əlavə edirəm. Xəmiri əlimlə rulon şəklinə gətirəcəm rahat kündə kəsmək üçün. Xəmirləri kəsib bitirdim. İndi isə ovucumu içərisində fırladaraq yuvarlaq kündə halına gətirirəm. Gündələdiyim xəmirləri yağlı kağız sərilmiş soba listinin içərisinə yerləşdirirəm. Soba listinin içərisində də 10-15 dəqiqə üzərini streç klonka ilə bağlayıb maylandırıram və bir kasanın içərisinə 10 qram soyuq kərə yağı, 2 yemək qaşığı şəkər tozu, 2 yemək qaşığı un əlavə edib əlimlə umac halına gətirəcəm. Artıq umacı hazırladım. Bu arada da xəmirlərim mayalandı. İndi isə armudu istəkanla xəmirlərin ortasından yuva açıram. Və yuva açarkən mütləq şəkildə armudu istəkanın alt hissəsinə bitki yağı çəkilməlidir ki, çətinlik yaratmasın, yapışmasın deyə.
Və açdığım yuvalara 1 çay qaşığı əriktim əlavə edirəm. Və bütün yuvaların hamısına əriktimi əlavə etdim. İndi isə 1 ədəd yumurtanın sarısının üzərinə 1 yemək qaşığı süd əlavə edib qarışdırıram. Və xəmirlərin kənar hissələrinə yumurta sarısı çəkirəm fırçayla. Artıq yumurta sarısı çəkib bitirdim. İndi isə hazırladığım umacı xəmirlərin kənar hissələrinə səpirəm. Umacı da xəmirlərin kənar hissələrinə səpdikdən sonra öncədən isitdiyim 180 dərəcəli sobada 40 dəqiqəyə bişirirəm. Və artıq mənim bulkalarım bişibdir. Çox gözəl, çox möhtəşəm alındı. Görünüşü qədər dadı da mükəmməldir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.